İstənilən sahə mütəxəssislərinin hansısa məsələ barədə qərar qəbul etmək üçün xeyli məlumata, dataya ehtiyacı var. Lakin texnologiya inkişaf etdikcə, insan beyni hər saniyə dayanmadan artan datanın qarşısında aciz qalır, yanlış qərarlar verə bilir. Təsadüfü deyil ki, dünyadakı məlumatların 2025-ci ildə 175 zettabayta qədər artacağı proqnozlaşdırılır. 175 zettabayt datanı mövcud orta internet sürəti ilə yükləməyə çalışsaq, 1,8 milyard il sərf edərik. Yükləməyə kömək məqsədi ilə dünyanın bütün insanlarını işə cəlb etsək belə, buna 81 gün vaxt lazım olar. Beləliklə, insan datanın yadda saxlanması, emalı üçün müxtəlif vasitələr axtarmağa məcburdur. Bu zaman data texnologiyaları köməyə gəlir. Həmin texnologiyalar müxtəlif cihaz və proqram təminatlarından ibarətdir. Datanın önəmini anlatmaq üçün onu 21-ci əsrin nefti adlandırıblar. Yaxın gələcəkdə inkişaf etmiş cəmiyyətlərin iqtisadi, sosial və demokratik inkişafı datadan əhəmiyyətli dərəcədə asılı olacaq. Mütəxəssislər bunun səbəbini 4-cü sənaye inqilabına keçidlə əlaqələndirirlər. Çünki bütün sahələrdə yeni texnologiyaların, həllərin yaradılmasına səbəb olan machine learning, yəni maşın öyrənməsi yalnız data sayəsində mümkündür. Data hər hansı bir informasiyanın strukturlu bir şəkildə yazılmasıdır. Yəni, artıq bu strukturlu bir şəkildə data yazıldıqdan sonra biz onun üzərindəki olan gizli patternləri, naxışları görmək üçün hər hansı bir riyaziyyat və yaxud da ki, süni intellekt proqramının köməyi ilə bu müəmmalı məsələlərdən artıq bir məna çıxartmış oluruq. Data məlumatının elektron şəkildə saxlanılması kimi ifadə edə bilərik. Məlumat da bizim insan beyninin daha düzgün qərar qəbul etməsi üçün vacib hesab oluna bilər. The core concept. Konsept belədir. Siz məlumatı toplayırsınız, təhlil edirsiniz və istifadə edirsiniz. Əsas ideya çox sadədir. Data texnologiyaları yeni elm sahəsidir. Son bir neçə ildə kəskin inkişaf etmiş texnoloji elmdir deyə bilərik. İnsan bir dəqiqədə 1,4 megabayt özündən data generasiya edir. Bunu biz smartfonda kimləsə yazışarkən, kiməsə mesaj atarkən və yaxud zəng edərkən, ha belə Facebookda, Twitterdə və s. platformalarda hər hansısa bir status yazarkən biz bunları etmiş oluruq. Necə ki, insan beyni məlumatları yadda saxlaya bilir və təhlil edə bilir. Çox böyük həcmli məlumatları bunu yadda saxlamaq və təhlil etmək mümkünsüz olur beyin üçün. Amma data elmi texnologiyaları sayəsində biz həddən artıq böyük həcmli məlumatları həm yadda saxlaya bilirik, həm də eyni zamanda onları təhlil edərək istənilən bilinməyən bir hadisəni qabaqcadan proqnoz verib üzə çıxarda bilirik. Küllü miqdarda məlumat toplanır. Sonra baxılır ki, bu data bizə nə verir? Hansısa mesaj və ya informasiya varmı? Toplanmış bazadan marağımızı cəlb edə biləcək çıxarışlar etmək lazımdır. Data üzərində həddindən artıq çox, yəni yeni bir nələrsə yaratmaq mümkündür. Yəni fərqli sahələrdə istifadə etmək mümkündür. Bu günləri dünyada elə bir banklar var ki, orada ümumiyyətlə insan çalışmır. Bir insan kredit götürmək istəyirsə, çox rahat, proses o qədər avtomatlaşdırılıb ki, insanın üzünü süni intellekt alqoritmi tanıya bilir. İnteqrasiya olunmuş bütün insanın kredit ödəmə qabiliyyətini izah edə biləcək bütün məlumatları çəkir. O şəxsin kredit ödəmə qabiliyyətini təyin edərək ona nə qədər kredit verilsə, risk minimum olacaq, qərar qəbul edə bilir. Evin daxilində kameralar quraşdırılır və kameralar insanın evdəki olan sakinlərini qonaq gələn, misafir olan insanlardan ayırır. Ailənin kimin nə olduğunu, hətta heyvanın belə evə məxsus olub olmadığını müəyyən edir. Misal üçün, evdən çıxdıq, başqa bir yerə getdik, security modu onu edirik, yəni mühafizə modunu açırıq evə kimsə daxil olduqda. Kamera artıq insan üzündən evin sakini olub olmadığını müəyyən edir. Evin sahibinin özünə və polisin özünə birbaşa xəbər edir. Yəni artıq data məhsulu bu şəkildə istifadəsini görür. Təsəvvür edin ki, siz bir hadisə baş vermədən bunun baş verəcəyini proqnozlaşdıra bilirsiniz. Növbəti ayda koronavirusa nə qədər yoluxma baş verəcək? Ya da mən bu investisiyanı eləsəm, mən nə qədər pul qazanacağım və nə qədər pul itirəcəm? Bunu bank sektorlarında çox görürük. Banklarda risklərin analizi, kredit verilmək problemlərində
Böyük şirkətlərimizdə HR datalarında, işə müraciətlərdə həddən artıq çox CV olur. Onların müəyyən edilməsində ki, kim daha uyğunlu bir kandidatdır, yoxsa yox, nümunələrin içərisindən və yaxud da ki, kimin qabaqcadan işi tərk edib çıxa biləcəyi məsələsi. Aeroport öz reyslərini incəliyir və həmin reyslərə həmin insanların qeydiyyat masalarından ən optimal yolu hesablayır. Və həmin aeroportda olan, yəni ilk dəfə olmayan insanlar, demək olar bu optimal yolu bilirlər və yaxud bilməsələr belə aeroport onlara bu yolu tapmağa yardım eləyir. Və həmin o yol boyu, həmin o təyyarəyə bilet alan insanların yaş qrupları, cinsləri, həmin o zövqlərə uyğun onlar üçün profillər düzəldilir və həmin profilə uyğun o insanların qarşısında reklamlar çıxır. Data elmi anlayışının 40 ildən çox mövcud olduğu deyilir. Lakin 1960-cı ildə Danimarkalı alim Peter Naur onu kompüter elmi termininin əvəzinə işlədi. Uzun müddət data statistika elmi ilə birgə araşdırılıb. Sonradan alimlər statistikanın texniki sahələrini genişləndirmək qərarına gəliblər. Beləliklə, data ayrıca elm sahəsi kimi təsdiqini tapıb. Data müxtəlif texnologiyaların, robotların, mobil həllərin yaradılmasına yol açıb. Bu tendensiya gün keçdikcə daha sürətli inkişaf etməkdədir. Təsadüfi deyil ki, IoT cihazlarının 2025-ci ildə 79.4 zettabayt məlumat istehsal edəcəyi gözlənilir. Buna görə də datadan düzgün istifadənin önəmini anlayan nəhəng dünya şirkətləri onun emalı üçün milyonlarla investisiya ayırır, məlumatların etibarlı şəkildə saxlanılması üzərində daim çalışırlar. Əvvəllər biz özümüzdə kiçik məlumatlarımızı saxlamaq üçün Excel kimi alətlərdən istifadə edirdiksə, məlumatlar biraz böyüdükcə artıq SQL server, Oracle server kimi texnologiyalar istifadə olunurdu. Artıq Big Data texnologiyası yaranmağa başladı ki, Google şirkəti ilk dəfə 2009-cu ildə bu problemi hiss elədi. Çünki artıq o öz serverlərində məlumatları saxlaya bilmirdi. Çünki hədsiz böyük həcmdə məlumat formalaşırdı. Onlar ilk dəfə Google File System yaratdılar. Bu file sistemin məntiqi oydu ki, serverlərdən, yəni ki, databazlardan gücündən paralel istifadə etməyə imkan yaradırdı. Prosesin mərkəzində datanı müxtəlif kiçik kompüterlərdə və yaxud kiçik serverlərdə saxlayaraq birinci onları əlçatan etmək, ikinci isə təhlükəsizlik məsələlərini, yəni data etkisi olan zaman sistemin fəaliyyətinin pozulmaması üçün həmin datanın sürətləri çıxarılır və həmin sürətlər də digər kompüterlər arasında bərabər şəkildə təsadüf formada paylanılır. Təhlil etmək üçün artıq biz təhlil texnologiyalarından istifadə edirik ki, bu ikinci istiqamətdir ki, burada ən çox istifadə olunan texnologiyalar Tableau kimi, Power BI kimi ya da ki SPSS kimi, SAS kimi alətlərdir. Siz bu prosesi artıq avtomatlaşdırmaq istəyirsiniz. İstəyirsiniz ki, bu təhlil prosesini insan eləməsin. Bu avtomatlaşdırma prosesi üçün biz artıq proqramlaşdırma dillərindən istifadə etməliyik. Massachusetts Universiteti birbaşa data science-ə tətbiq etmək üçün bir proqramlaşdırma dilləri. Fəqət hal-hazırda bu o qədər də aktual deyil. Səbəb nədir? İstifadəçisi sadəcə azdır. Bu nəyə deyir? Hal-hazırda R və Python ən qabaqcı olsalar belə 5 il, 10 il ərzində bu dəyişə bilər. Biz xüsusi metodla emal proqramları yaza bilərik və həmin emal proqramları hər kompüterin özündə, saxlanılan data ilə aparıla bilər və nəticəni biz sadəcə aqreqatlaşdırmaqla data emalını bitirmiş ola bilərik. To me, the biggest need right now is human capital. Fikrimcə hazırda əsas tələb insan kapitalınadır. Data analitikasını, riyaziyyatı, kompüter elmlərini bilənlər çox azdır. Bütün bunların əsasında riyaziyyat dayanır. Bu sektora meyil göstərəcək gənclərin böyük iş perspektivləri olacaq. Universitetlər nəinki Azərbaycanda, dünyada da data elmini tədris eləməkdə, tədris mərkəzlərinə bir mənada uduzurlar deyə bilərik. Bəzən müşahidə edirik ki, biz 17 yaşında bir insan, hətta 13-14 yaşlı bir insan Google kimi, Facebook kimi qabaqcı şirkətdə data scientist kimi işləyə bilir. Hal-hazırda böyük güc verilir fərdi hazırlığa. İnsanlar bir sıra platformalardan və oradakı təqaüd imkanlarından istifadə edərək xüsusi sertifikatlı proqramlara hazırlaşırlar və sonunda bu sertifikatı alandan sonra artıq özləri bunu tədris etməyə başlayırlar. Artıq yavaş-yavaş kurslarda da, yəni kollektiv formada öyrənmə artıq Azərbaycanda yayılmağa başlayır. Dünya üzərində hal-hazırda data science üzərində leading edən, yəni qabaqcıl olan, öncül olan ölkələr birincisi Amerikadır, ikincisi Çindir.
Avropa bundan sonra ikinci, üçüncü gəlir və Avropada İngiltərə və Almanya nisbətən daha ön plandadır. Fransanı misal gətirə bilərəm. Burada insanların datasından ən çox elektron kommersiya və tip sayəsində istifadə olunur. Tip sayəsində, məsələn, sizin əgər hər hansısa bir nasazlığınız varsa və bu həmin platforma tərəfindən bilinirsə, sizə ən yaxında olan sizi müalicə edə biləcək həkimlərin siyahısı tövsiyə kimi gəlir və həmin tövsiyədən də siz faydalanaraq hər hansısa bir sizə yaxın olan həkimin yanına gedib öz dərdinizi ona anlada bilərsiniz. Bu günləri dünyada elə şirkətlər var ki, bizim səhhətimizlə bağlı datları təhlil edir və bizə diaqnoz qoya bilir. Və bu diaqnozlar əksər hallarda həkimlərin qoyduğu diaqnozlardan daha az xəta ilə nəticələnə bilir. New Jersey ştatında Amerikanın ən çox kriminal hadisələr baş verən ştatlarından biri idi. Oranın yeni prokurorunu data scientist tətbiq qoydular. 3 il ərzində həmin ştatın ümumi şəkildə ölüm hadisələri 41%, ümumi şəkildə isə hər hansı qanun pozuntular isə 27% aşağı düşdü. Nə etdilər? 5.1 milyon data yığdılar bütün ştatlarda. Onlar üzərindən 900 sütundan 900 fərqli informasiya yığdılar. Məhkəmə sisteminə gələn insanın 9 informasiyası ora keçirilir və insanın risk qiymətə çıxarlar. Və o risk skorun əsasında isə insanın bu təhlükəli olub-olmadığını, burdan ona hər hansı bir güzəş edildiyi də bu problemin yenə yaşanmadığı, yəni yenidən bir qanun pozuntusu edib etməyəcəyinin hesablanılır. Well, Azerbaijan is actually in fairly good shape. Qeyd edim ki, Azərbaycanda yaxşı potensial var. 3 aydır buradayam və müşahidələrim onu göstərir ki, maliyyə sektoru böyük məlumat bazası ilə işləyir. Səhiyyə sektoru da. Mənim harasa gedərkən vaksin pasportumu yoxlaya biləcəkləri mobil tətbiqim var. Ey təbib, bu datadır. Yaxşı nümunədir. Toplanmış məlumatlarla kimin harda olduğu, kimlə olduğu, əlaqəyə girdiyi və bu kimi digər datalarla işləyə bilirsən. Azərbaycanda data texnologiyalarının istifadəsi haqqında əgər biz danışırıqsa, ilk növbədə bizim ağlımıza böyük şirkətlər gəlir. Çünki yalnız onlar hər günümüzdə kifayət qədər həm pul, həm də infrastruktur gücünə malikdirlər. Ona görə də onların datadan istifadə etmə şansları olduqca böyükdür. Bundan sonra isə artıq kiçik və orta sahibkarlıq və kiçik və orta firmaları misal gətirə bilərik. Bizdə bir qədər daha sistemli və strukturlu inkişafı görürük. Bəzi yerlərdə, misal üçün, Amerikada bu bir növ şirkətlər əsasən addımı qoyursa, bizdə datanın nə olduğunu anlamaq birdən-birə çox sürətlə artmağa başladı. Azərbaycanda da son 2 ildə mən bunu daha çox görürəm, data məhsullar üzərində formalaşmağa başlayırlar. Bunun da əsas səbəbi nədir? Hər hansı bir data məhsulu ilə, xüsusən də bu səs tanıma sistemləri ilə bağlı olanda, Azərbaycan dili heç vaxt əsas prioritet kimi qoyulmur. Adətən qoyurlar ən çox istifadə olunan top 10 dil. Və Azərbaycanlı hər hansı bir peşəkar bunu Azərbaycana tətbiq etmək istəyəndə artıq məcburdur ki, Azərbaycan dilini də ora tanıtsın. Bu səbəbdən səs tanımaq sistemləri, avtomatik botların yaradılmasında da hər hansı bir təkanı müşahidə edirik. Biz nəzərimizdə saxlamalıyıq ki, data sahəsi olduqca cavan bir sahədir. Yəni, bunun inkişaf yolu hələ də qabaqdadır. Yenicə başlamışıq o yolda addımlamağa. Our job is now to also promote. Azərbaycanda data eliminin inkişafına nail olmalıyıq. Onu strukturlaşdırmalıyıq. Kənd təsərrüfatında data toplanması ilə məşğul olacaq tətbiqlər yaradılmalıdır. Fikrimcə, data texnologiyaları qlobal müstəvidə iş birliyi tələb edir. Data ilə düzgün davransaq, ağıllı şəhər, ağıllı kənd kimi layihələr əlçatan olacaq. Azərbaycanda data monetization üzərindən gələcəyin tez bir şəkildə, yəni insanların bura maraq göstərəcəyini düşünmürəm. Ancaq data məhsullar məsələsində isə bu bir qədər fərqlidir. Biz orada yeni trendlər görürük, yeni maraqlı faktlar görürük ki, qeyd etmək istəyirik ki, Azərbaycanın bir neçə startapı var ki, dünya üzərində artıq şöhrət qazanmağa başlayırlar. İndiyə kimi elə bir hal qarşılaşmamışıq ki, hansısa qurum öz məlumatlarını hansısa data centerdə saxlayırlar. Bizim qanunvericilikdə elə müddəalar, elə məqamlar var ki, sənin məlumatını ümumiyyətlə hansısa bir ikinci tərəfə ötürülmək cinayət hesab oluna bilir. Artıq Avropa, Amerikada datanı ötürməklə pul qazanıla bilir. Təbii ki, data ötürmək dedikdə yanlış anlaşılmasın. Burada kimisə şəxsi informasiyasını paylaşmaqdan söhbət getmir. Şəxsi informasiyanı ötürmədən belə siz müxtəlif dataları müxtəlif məhsullara çevirərək çox böyük həcmdə qazanc əldə edə bilirsiniz. Bunu mümkün etmək üçün biz data təhlükəsi ilə bağlı məsələləri həll eləməliyik mütləqdir. İkinci növbədə qanunvericilikdə bunu belə deyim, müdafiə edən institutlar formalaşmalıdır.
data saxlanması zamanı təhlükəsizlik məsələləri olduqca böyük önəm daşıyır. Dövlət müəssisələri, yəni hətta Pentagonun özündə də bu təhlükəsizlik protokolları pozulur və nəticədə data sızması baş verir. Adətən bu cür halların qarşısını almaq üçün yalnız öncədən müəyyən edilmiş yerlərdən dataya giriş verilir firma tərəfindən və yaxud öncədən müəyyən edilmiş şəxslər tərəfindən verilir. Heç bir insan istəməz ki, onun şəxsi informasiyası geniş bir şəkildə auditoriyalarda çatdırılsın, icazəsi olmadan sözsüz ki. Məhz bu səbəblərdən də həmin o şirkətlər, xüsusən nəhəng şirkətlər, Google-un özlərinin cloud sistemi, Amazon Web Services-in cloud sistemi, IBM-in cloud sistemi əsas prioriteti datanın mühafizəsinə qoyurlar. Skandallardakı şirkətlərin əslində çox böyük dəyər itkisi ilə nəticələnir. Hansısa bir məlumat sızıntısı belə səbəblərə gətirib çıxarır. Security is an important issue. Təhlükəsizlik vacib məsələdir. İlk baxışda bu proqramçıların məsuliyyətində olur. Bunun üçün müxtəlif tətbiqlər və kodlar daxil edilir. İnkişaf edən sektordur. Amma qeyd etməliyəm ki, burada əsas çətinlik insanların məsuliyyətsiz yanaşmasıdır. Onlar bəzən bu haqda düşünmürlər belə. Deməzdim ki, data mühafizəsi çox qorxulu bir məsələdir. Sadəcə olaraq hər şeydə olduğu kimi insanlar bunu, necə deyim, artıq özləri də müəyyən qədər ayıq sayıq olmalıdır. Hər bir insan hər hansı bir yerə keçdikdən sonra orada hər hansı bir proqramı yükləyir. Hər kəsin qabağına çıxıbdır. İzahlar verilir, bunlar. Qarşılığında razısınızmı gəlir? Orada insanlar diqqətlə baxmalıdırlar onlara. Hansı yerlərə, misal üçün, data nə üçün istifadə olunacaq? Çünki orada yazılmalıdır. Azərbaycanda bu böyük bir problemdir. İnanılmaz, absurd bir şəkildə etimad var belə bir məsələlərə. Statistikaya görə 2021-ci ildə data mərkəzlərinin xərcləri ötən ilə nisbətən 7,4% artaraq 192 milyard dollar olub. Data analitika üçün istifadə olunan proqram təminatı bazarının isə 2022-ci ildə təxminən 16,5 milyard dollara çatacağı proqnozlaşdırılır. Bütün bunlar adi məlumatların nə qədər maliyyə əməliyyatlarına, proseslərə yol açdığının sübutudur. Data həcminin hər saniyədə dayanmadan artması belə tələb edir. İnsan gün ərzində datanın çox hissəsini müxtəlif platformalardan, sosial şəbəkələrdən əldə edir. Bununla yanaşı, istifadə müqabilində həmin platformalara bir sıra datalarını verməli olur. Onlar sayəsində sosial şəbəkələr sizin zövqlərinizi müəyyənləşdirə, psixoloji kimliyiniz, hətta 10 il sonra xərçəng xəstəliyinə tutulma ehtimalınız barədə belə proqnozverici modellər qura bilər. Araşdırmalara görə bir dəqiqə ərzində Twitterda 470 mindən çox tweet göndərilir, Snapchatda 2 milyondan, Instagramda isə 50 mindən çox foto paylaşılır. Bunların hər biri kütləvi data axını ilə nəticələnir. Facebook, Google kimi platformalar, ilk öncə biz onları pulsuz istifadə etməyə başlayırıq. Lakin bu o demək deyil ki, həmin platformalar bizim onlardan istifadəmiz nəticəsində pul qazanmır. Facebook, Google fərqi yoxdur hər hansı bir. Telefonunuza yüklədiyiniz oyun belə sizin datanızı istifadə edir. Amma baxır nə niyyətlə istifadə edir və bu insan üçün müəyyən təhlükə yaradırmı? Həmin o şirkətlərin hər biri sizin datanız əsasında müxtəlif problemlərin həll edilməsi üçün istifadə edirlər. Sosial şəbəkələrdə siz bir şəkil paylaşdıqda şəbəkə sizə şəklinizin də kimlik, hansı insanlar var onu təklif edir. Bir saniyədə milyondan çox şəkil daxil olur sosial şəbəkə bazalarına. Orada bir insanın gözləyib, hər bir insan üçün təhlil edib də bu nəticəni bizə yönləndirməsi mümkünsüz prosesdir. Amma bu artıq bu Python kimi proqramlaşdırma dilləri vasitəsilə maşına öyrədilib. O şəkli gördüyü anda artıq dərhal başlayır maşın işləməyə və orada özü qərar verməyə. Və həmin data üzrə həm Facebook, həm Google bizim istifadəçi profillərimizi qurur, bizim zövqlərimizi, nəyi sevib, nəyi sevmədiklərimizi müəyyənləşdirir. Daha sonra isə bu məlumatdan istifadə edərək bizim qarşımıza reklamlar, tövsiyələr və digər bizim maraqlı ola biləcək məlumatlar çıxardır. Adətən bunu bir bölgənin, bir ölkənin marketinin analiz eləmək üçün istifadə edər. Yəni, A şirkəti Azərbaycanda öz qolunu açmaq istəyir, yeni bir qolunu açmaq istəyir. Azərbaycan marketi onun üçün nə dərəcədə dəyərlidir? Azərbaycan marketində həmin marka üçün maraq var mı, yoxsa yoxdur? Heç bir şirkətə maraqlı deyil, siz bugünləri qırmızı giymişsiniz, yoxsa göy giymişsiniz. O şirkətə maraqlıdır ki, misal üçün, Azərbaycanda qırmızı rəngmi daha çox giyilir, göy rəngmi, ümumiləşdirilmiş bir şəkildə. Daha sonradan ölkənin, regionun, bölgənin yaş qrupuna görə bir qiymətləndirmə mexanizmi çıxarılır və hər hansı bir şirkətə satılanda bu şəkildə satılır. O şirkət də artıq baxır ki, mənim məhsulum burada nə dərəcədə aktualdır və oraya investisiya yatırır, yoxsa yatırmır. Böyük bir şirkət hansısa bir bazara daxil olmaq istəyir. Çox rahat WhatsApp-dan yazışmalarla bağlı bir təhlil ya da bazar araşdırması istəyə bilər. Və yaxud da ki, bu günləri
Azərbaycan dilində belə deyim, insanların danışığını başa düşən alqoritmlər düzə bizdə başlayırlar yaratmağa, amma bunu necə edirlər? Bizdə başlayırlar insanların səslərini rekord edərək yazmağa. Yəni, amma WhatsApp-da bu artıq təbii şəkildə baş verir. Biz hər gün Azərbaycan dilində mətnləri, səsləri səs şəklində göndəririk dostlarımıza. Bu da böyük həcmlə səs datasının yığılmasına səbəb olur ki, bu da bir müddət sonra Azərbaycan dilində başa düşə bilən botların yaranması ilə nəticələnəcək. Təxminən 15 il öncə insanlar düşünürdülər ki, hər şeyi saxlamaq, emal etmək üçün 512 MB yaddaşlı telefonlara sahib olmaq kifayətdir. İndi isə yeni maşın öyrənmələri, fərqli alqoritmlər həllər üçün texnologiyaların yetərli olmadığını fikirləşir, alternativlər kəşf edirlər. 21-ci əsrin nefti, onun emalı, nizamlı formaya salınması artıq çox insanı düşündürür. Ona görə ki, data texnologiyaları olmadan dünyanı dəyişəcək gücə sahib süni intellekt belə heçdir.